Pandemiyanın hesabına gəlirini itirənlər də oldu, qazancını artıranlar da oldu, inkişaf eləyənlər də oldu. Gəlin elə əvvəlcə gəlirini itirənlərdən danışaq, hansı ki bura şadlıq evləri, iri ticarət obyektləri və idman zallarını aid eləyə bilərik. Gəliri artanlar oldu, məsələn apteklər, taksi xidmətləri və inkişaf eləyənlər oldu, hansı ki bura biz onlayn çatdırılmalı deyərdik ki, bundan irəlidəki təxminən 10 ildə inkişaf eləyə biləcəyi bir dərəcədə bir ilin içində inkişaf elədi. Biz bugün sizlərə bundan danışacağıq. İş adamı İsfəndiyar Axundov deyir ki, sahibi olduğu bir neçə şadlıq evində bu aylar ərzində yüzlərlə işçi məcburi şəkildə fəaliyyətini dayandırıb. Səbəb isə əlbəttə ki, pandemiya şəraitində toy şənliklərinin keçirilməsinə izin verilməməsidir. Bizdə şadlıq evi bir neçə dənədir, 4-5 dənə var. Ona görə də bizə və insanlara çox böyük təsiri, ziyanı oldu. Həm işçilər uzun müddətdir, nə dövlətdən imtiyazı alırıq, nə də ki, özümüz gəlir götürürük. Yəni, buranın qorunması üçün də xərc çəkirik. Təxminən 400 nəfərimiz buna görə işdən azad olublar. İdman ustası Şəhriyar Abbasov da pandemiyadan zərər çəkənlər arasındadır. Onun sözlərinə görə, bu müddət ərzində təkcə bir idman zalına 60-70 min manat civarında zərər dəyib. Bizdə məşqçilər və texniki işçilər və təmizləyicilərlə resepsiyondan bir yerdə 30 nəfər işçi bizdə işsiz qalıb. Demək olar, bir ildən öncə çoxdur. Eyni zamanda bizə dəyən zərər harca bir 60 min, 70 min də bizə zərər dəyib. Qeyd edək ki, iri ticarət mərkəzləri və mollar da bu müddət ərzində külli miqdarda zərər görüb. Aylardır müştərilərin üzünə qapılarını bağlayan bu ünvanların fəaliyyətinin dayandırılması, yüzlərlə insanın işsiz qalması və eyni zamanda milyonlarla manat gəlirin itirilməsi deməkdir. Əlbəttə ki, itirənlərlə yanaşı qazancını artıranlar da oldu. Məsələn, apteklər və taksi şirkətləri. Məlum məsələdir ki, həm dərmanlara ehtiyacın artması, həm də maskadan istifadə yüksək miqdarda qazanç deməkdir. Həmçinin həftə sonları və bayram günlərində ictimai nəqliyyatın işləməməsi taksilər üçün daha gəlirli oldu. İndi isə danışaq pandemiyada sürətli şəkildə inkişaf edən onlayn çatdırılma xidmətlərindən. Restoran administratoru Vüsal deyir ki, pandemiya insanlara onlayn çatdırılma xidmətinin rahatlığını öyrətdi. Yəni, əvvəllə çatdırılmaya biraz üstünlük az idi. Pandemiyadan sonra yəni, insanlar onlayn çatdırılmaya müraciət yəni, daha çox oldu. Əvvəllər, məsələn, 100 nəfərdən 20 nəfər sifariş verirdisə, indi 100 nəfərdən 50 nəfər sifariş verir. Bu da yəni, bizim gəlirimizə biraz müsbət təsiri var. Millət vəkili Vüqar Bayramov da deyilənlər təsdiqləyib. Pandemiya nəticəsində bəzi sektorların itirməsi, bəzi sektorların isə daha çox gəlir əldə etməsi müşahidə olunur. Xüsusən ictimai yaşayış xidmət və turizm sektorunda gəlirlərin azalması və həmin sektorlara pandemiyanın neqativ təsirləri müşahidə olundu. Eyni zamanda pandemiya bəzi sektorlar üçün yeni imkanlar yaratdı və onların gəlirlərini artırdı. Xüsusən də onlayn xidmətlə, onlayn ticarətlə məşğul olan sahələrdə gəlirliyə təsir göstərdi. Həmin sahələrdə çalışan şirkətlərin gəlirliyində artımlar oldu. Eyni zamanda apteklər daxil olmaqla bir sıra səhiyyə sektorunda çalışan sektorlar, cümlədən tibbi maske istehsalı və eləcə də tibbi maskanın idxalı ilə məşğul olan sahibkarların da gəlirlərində artımlar müşahidə olundu. Bugün hər kəsi koronavirus pandemiyasının nə zaman başa çatacağı, təhlükənin nə vaxt sovuşacağı və insanların maskasız və rahat həyatı nə zaman dönəcəyi kimi suallar düşündürür. Bundan bağlı yek dil, bir mənalı cavab yoxdur. Mütəxəssislər isə sadəcə öz proqnozlarını açıqlayırlar. Bizə isə qalan oturub gözləməkdir. Xəyal Talıbov, İlgün Hümbətov, Baku TV.